Ümumiyyətlə, Sevinç xanım, həddindən artıq layiq olmayan, insanlığa zidd bir yol seçib Azərbaycan hakimiyyəti. Bu gün baş verən bir hadisə şəxsən məni sarsıdıb. Mən o barədə də danışmaq istəyirəm. Bizim tamaşaçılarımızın xeyli hissəsi bilir ki, siyasi məhbus, xalq cəbhəsinin üzvü, sıravi üzvü, böyük bir mübarizə tarixçəsi olmayan, yəni minlərdən biri Elnur Fərəcov həbs olunmuşdu, şərlənərək həbs olunmuşdu. Onu bu hökumət öldürdü. Necə öldürdü? Yanlış müalicə elədilər. Dördüncü mərhələ xərçəng xəstəsi kimi çıxana qədər onu yanlış müalicə elədilər. Vərəm əleyhinə gündə 12 dərman verirdilər. Apardılar onu tubzon adlanan o vərəm əleyhinə zonda. Orada deməli səhər, axşam vərəm əleyhinə dərmanlar. Diaqnoz səhv, adam xərçəngdir. Amma adamı aylarla vərəmdən güyən müalicə edirlər. Və o zaman həmin adam əff olundu ki, artıq sonuncu mərhələ idi xərçəng xəstəliyinin və onu xilas eləmək mümkün olmadı. 30 yaşlarında bir gənc, bir balaca övladı qalıb. İndi məlum olub ki, sabahları Elnur Fərəcovun ad günüdür. Və açığı heç Bakıdan bir xüsusi hazırlığımız yox idi və Bakıdan bir nümayəndiyyətinin getməsi planı da yox idi. Rayon cəhfəsiləri, qohum əqrəbə planlaşdırıblar ki, Elnur Fərəcovun ad günündə bir anım mərasim eləyək, toplaşaq evlərinə, oradan gedək, məzarını ziyarət eləyək. Bu gün utanmadan Neftçala polisinin rəisi Elnur Fərəcovun atasını çağırır və onu təhdid edir ki, heç bir anım mərasimi ola bilməz. Qəbr üstünə də sən gedəcəksən, anası gedəcək, ailə üzvləri gedəcək, başqa kimsəyə icazə vermərik. Nə baş verir ölkədə, əzizən vətənlər? Fərqindəsizmi nə baş verir? Vaxtı ilə faşistlərin yevreylərə elədiklərini Azərbaycan hakimiyyəti başlayıb addım-addım müxalifətçilərə qarşı eləməyə. Artıq bu təsadüf deyil. Artıq bu təsadüf deyil. Necə yəni, bir gün xəbər alırıq ki, müxalifətçinin toyuna müdaxil olunur, çağırıb hədələnir ki, gənc bir fəal, sən xalq cəbhəsi rayon təşkilatının sədrinin qızı ilə ailə həyatı qurma, qoymarıq sənə toy eləməyə. Ruslan Nəsirinin başına gələni bütün ölkə bilir. Başqa bir gün biz görürük ki, Fuad Qəhrəmanlının 14 yaşlı övladı hücuma məruz qalır yapıcı tərəfindən. Başqa bir gün İlham Əliyevin şəxsi himayəsində olan telekanaldan onun sözçüsü kimi çıxış eləyən Mirşahin Ağayev açıq çağırışlar eləyir ki, müxalifətçilərə avtobusa buraxmayın, xəstəsi olanda üstünə həkimlər getməsin, onlara ərzaq satmayın, belə çağırışlar eləyir dolayısıyla. Axırda bir cümlə işlətməklə özünü sığorta eləmək istəyir ki, çağırış olmasaydı belə deyərdim. Sən dedin zaten niyyətini və təşə öz niyyətini yox, İlham Əliyevin niyyətini dedin. Və ondan sonra biz nə görürük? Biz ondan sonra görürük ki, Xəlqi Hüseyin gənc bir cəhbəçi rəhmətə gedir, onun deməli yasxanasının qurulduğu yerə səhər tezdəndən gəlib kameralar quraşdırırlar. Doğulduğu kənddə dəfin zamanı kəndə elan verirlər ki, Əli Kərim dedi gələcək bura, birdən səhv eləyib gedərsiniz, o dəfin mərasimində iştirak edərsiniz. Nə deməkdir bu? Hansısa rayonun icra başçısı yığır, müəllimlərlə müşavirə keçirdir. Birdən eşidəm ki, Əli Kərimin olduğu tədbirdə olmuş olarsınız siz. Nə deməkdir bu? Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəylinin evinə, maşınına həbs qoyub, 15 yaşlı övladını oxumağa getməyə icazə vermirlər, razılıq vermirlər. Nə diskriminasiyadır bu? Gözəl bayramlını gözümüzün qabağında müalicə eləməyə aylarla qoymadılar. Biz Ədliyyə Nazirliyinin qarşısında neçə aksiya keçirməli olduq. Siz bilmirdinizmi ki, Gözəl bayramlını həbs eləyəndə o ağır xəstədir. O dəfələrlə Gürcüstanda gedib əməliyyat olunmuşdu. Onun çantası doluydu. Həmin dərmanlarla, dərmanları əlindən aldınız. Reseptini əlindən aldınız ki, o heç bilməsin sonra ki, hansı dərmanlarla müalicə olunmalıdır. Bu insanlıq düşmənçiliyidir. Azərbaycan xalqı ilə düşmənçilik edəməkdir. Gəncə məhbusu Aydın Qurbanovun başına gətirilənlər. 53 yaşında adam həbsxanada tələf oldu. Həmin bax bu Elnur Fərəcov kimi. Kimi desən həmin vəziyyətə salmaq olar. Oranın deməli həyat tərzi, qidası, müalicəsinin əks aparılması. 53 yaşında adamı xərçənglə öldürüb göndərdilər ailəsinin üstünə və sonra utanmadan
ailəsindən qabağında şərt qoydular ki, onu biz yaz xərcini ödəyəcəyik, amma ora jurnalistlər, hüquq müdafiəçiləri gəlməsin. Bu nə ayrı seçkilikdir? Bu, Cənubi Afrikada olan o apartheid rejiminin tətbiq elədiyi ayrı seçkiliyə bənzər. Bu, vaxtı ilə Amerikada tətbiq olunmuş o segregasiya, irqçilik, ayrı seçkilik siyasətinin bugün bizlərə tətbiq olunması deməkdir. Azərbaycan hakimiyyəti onunla oynayır. Tam məsuliyyətlə bəyan edirəm. Azərbaycan xalqı belə şeyləri bağışlamaz. Nə deməkdir sən adamın öz əzizinin məzarı üstünə getməsinə də əngəl olacaqsan? Polis müdaxiləsi olacaq. Polisin nə işinə qalıb? Kim əzizini nə vaxt yad edəcək? Məzarı üstünə nə vaxt gedəcək? Niyə özünüzü bu qədər cəzasız hesab edirsiniz? Başa düşdük. İnsanı çəkindirən nədir? Allah qorxusu, vicdan, ictimai qınaq. Görünür, bunların heç birindən narahatçılığınız yoxdur. Amma bilin, Azərbaycan xalqı heç bir halda bu faşist mübarizə vasitələrini, bu ayrı seçkiliyi, bu millətə divan tutmaq səylərini cəzasız qoymayacaq. Mütləq bir gün məsuliyyət daşımaq lazım gələcək. Bir gün cavab vermək lazım gələcək ki, necə Qarabağ qazisinin, erməninin güllələdiyi onurğasının üstündə tullanıb düşmək olar. Necə azərbaycanlı gənclərə işgəncə vermək olar. Necə 21-ci əsrdə azərbaycanlıları elektrik naqilinə bağlayıb işgəncə vermək olar. Necə Azərbaycan ordusunun əskər və zabitlərini işgəncə maşınından keçirdib, ondan artıq hərbçinin işgəncə altında ölməsinə səbəb olmaq olar. Bunun hamısının bir gün əlbəttə ki, məsuliyyəti tələb olunacaq. Bunlar nə hiss edirlər? Necə hiss edə bilirlər ki, mütləq məsuliyyət daşımaq lazım gələcək? Dünyada sizinlə müqayisə olunan rejimlərin əksəriyyəti artıq yoxdur. Tarixə qoşulub, həm də necə qoşulub? Lənətlə qoşulub. Millətin lənətini qazanmaqdan ağır cəza yoxdur. Ayılın, özünüzə gəlin. Özünüzü bu qədər cəzasız hesab eləməyin. Bəli, bu günləri silahınız, sursatınız, pulunuz, arxasında gizləndiyiniz polisiniz. Amma həmişə belə olmayacaq. Və Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Siz tanımaya bilərsiniz. Mən tanıyıram Azərbaycan xalqını. Mən bilirəm ki, Azərbaycan xalqı həmin o dişinə qədər silahlanmış Sovet ordusunun qarşısına necə mərdliklə yalın əlinə çıxmışdı. 800 tank və BTR-lə Bakıya girən 32 min nəfərlik ordunun qarşısına azərbaycanlılar yalın əllə bədənlərini barikada eləyib çıxmışdılar. Azərbaycanlılar heç bir ordu olmadığı şəraitdə 10 minlərlə könüllü şəkildə orduya yazılıb gedib Qarabağı müdafiə edirdilər. Biraz əvvəl dediyim Xankəndinin başına od alıb əliyirdilər. İndi belə bir xalq, belə bir aşağılanmanı qəbul mü eləyəcək, həzm mü eləyəcək, sizdən cavabdehliyi mi istəməyəcək? Olmayacaq belə şeylər. Ona görə də dayanın və mən İlham Əliyevin şəxsən özünə müraciət edirəm. Əgər onun siyasətidirsə, çox pis. Onu xalqla bu şəkildə düşmənçiliyə ətrafı sövq edirsə, ondan da pis. Ona görə də bilməlidir ki, bu yanlış siyasətin perspektivi ölkə üçün də, millət üçün də, şəxsən onun üçün də yaxşı heç nə vəd eləmir.